Salam əziz tələbələr, bu gün sizinlə Excel-də olan diaqram məsələlərinə baxırıq. Elə kitabımızda olan 161-ci suallanmışdır. Yazıb ki, qurulmuş diaqramın aşağıdakı cədvəlin A2-C2 diapazonuna uyğun olması üçün verilmiş elektron cədvəl fraqmentinə C1 xanasına hansı tam ədəd yazılmışdır? Fikir verirəm ki, mənə yazıb A2-C2 diapazonu. A2-C2. Mən A2-C2 diapazonu, bax, bilirəm ki, buradır. A2, C2 diapazonu yerinə, bax, bunlar başa düşülür. A2, B2, C2, bunlar. İndi mən baxıram ki, məndən soruşur C1 xanasının qiyməti. C1-ə bir X yazıram. Və məndən A2, C2 diapazonuna uyğun olmasını istəyirsiniz. Baxıram, burada düsturlar yazılır və başlayıram o düsturları həll edəmək. Birinci düsturumuz sıra yazılır A2 xanasına. Elə burada yazıram ki, A2 bərabərdir. Deməli, A2 bərabərdir. Mən bunu silim. Deməli, A2 bərabərdir. 1 üstə gəl, B1 çıx A1. B1 məndə neçədir? 5. B1 bax budur. B1 5-dir. 5 çıxılsın. A1 neçədir? 2. Çıxıram 2-ni. Vurulsun 3. Bərabərdir. 1 üstə gəl, 5-dən 2 çıxıram. Eləyir. 3, 3-3-ə vuranda eləyir 9. Elədi 10. Deməli, A2 xanasının qiymətini çaldım. A2 xanası bərabərmiş 10-a. İndi B2 xanasının qiymətini tapıram. B2 bərabərdir. C1. C1 məndə nədir? X. C1 məndə yoxdur. X üstə gəl. Daha doğrusu, üzr istəyirəm. X vurulsun. Misalda vurmadı. X vurulsun. A1-in qiyməti neçədir? 2. X vur 2. Üstə gəl 2. Yəni, B2 nəyə bərabər oldu? 2x üstə gəl 2-yə. Və C2 xanasının qiymətini tapıram. C2 bərabərdir. B1-in qiyməti 5 vurulsun. C2 buradır. B1-in qiyməti 5 vurulsun. A1-in qiyməti, bax, budur. 2 vurulsun 2. 5-i 2-yə vuranda eləyir 10, 10-da 2-yə vuranda eləyir 20. Deməli, burada səliqəli yazaq. A2-də nə tapdım? A2 bərabərdir 10. B2 bərabərdir. 2x üstə gəl 2, C2 bərabərdir 20. Bax, C2-ni 20 tapdım, B2-ni tapdım, 2x üstə gəl 2. Gedirəm yenidən şərtimi oxumağa, yenə C1-i tapmadım. Bu x, bax, buradakı x var, bu C1-dir. C1-i necə tapacaq? Yazılıb ki, qurulmuş diaqramı aşağıdakı cədvəlin A2-C2 xanasına uyğun olması. Deməli, məndə diaqramdan söhbət gedir. Bax, buradakı bu diaqramdan. Mən baxıram ki, məndə A2 var, B2 var, C2 var. Və burada mənim 1, 2, daha doğrusu ikinci buradır, 2, 3 dənə qiymətim var. 1, 2, 3. Bir türlü bunlar düz deyilmədik. 1, 2, 3. Aysa o. 3 dənə qiymətimiz var. Mən baxıram ki, məndə bir qiymət 10-dur, bir qiymət 20-dir. 10, 20 nə idi? Yarısı. Deməli, burada 50%-a uyğun gəlir 20. 10 nəyə uyğun gəlir? 25%-a. Məndə bir dənə qaldı, bu birisi 25%. İndi mən baxıram ki, yuxarıdakı 25% 10-dursa və faizlər eynidirsə, deməli, bu da 10-dur. Yəni, tapıram ki, C2, daha doğrusu, B2 xanası nəyə bərabər imiş? B2 xanası bərabər imiş 10-a. Yəni, burada yazıram ki, 2x, bax, burada B2 var, ha. B2-in yerinə 10 yazacaq. Yəni, yazıram, 10 bərabərdir. 2x üstə gəl 2. 8 bərabərdir 2x-ə. X də bərabərdir 4. Cavab nə olur? Olur 4. Yəni, burada əsas məqsəd orada B2, C2-ni tapıb onların diaqramlarda olan faizlərini tutuzdurmaqdır. Əgər həqiqətən düz taparsınızsa bu funksiyaları, deməli, diaqramla uyğun mütləq gəlməlidir. Yəni, elə bir şey ola bilməz ki, diaqramla uyğun gəlməsin. İndi keçir növbəti sualımıza. Səhifəmizi çevirək. Aha, biraz bunu bir uzaqlaşdıraq. Baxın, görək növbət sualımız haradadır. Deməli, mən bir dənə buradan kitabdan tapım bu sualın nömrəsini və eləcə davam edək. Biz 61-i etdik biz. Gedək sınaqlarımıza. Sınaqlarımızda bizim
Orada var idi. Onları deneyək. Demən burada səhifəni yazın. 283-cü səhifə. Aha. Aha. Növbəti misalımız 21-ci misal. 21-ci misalı həll edək. Deməli, bu dəfə yazıb ki, diaqramın A2-D2 aralığına uyğunluğu. Bax, A2-dən D2-yə düz, bax, buradan gedir söhbət. A2, B2, C2, D2. Bunlara uyğun olması üçün A2 xanasının qiyməti müəyyən elə. Bax, A2 xanasının qiyməti buradır. Amma bizə A1-də yoxdur. Biz deməli A1-i tapmalıyıq burada. Bir də burada çapda düşməyib. Burada 20% var. Görürsünüz, hər üçü eyni boyda düşmüş uzaqları. Yenə başlayıram, yazıram. A2 bərabərdir. D1-in qiyməti məndə neçədir? D1-in qiyməti 5-dir. Artıq xanaları oxuya bilirsiniz yəqin ki. 5 vurulsun 2, bölünsün A1-in qiyməti neçədir? X. Yəni, buradan alıram ki, 10 bölünsün X. İndi B2 yazıram. B2 bərabərdir. B1, B1 məndə neçədir? 2. Üstə gəl. S1 neçədir? 8. 8 bölünsün A1, yəni X. Burada da alıram 10 bölünsün X. Fikir verin, A2 ilə B2-nin qiyməti eyni oldu. 10 böl X. İndi S2 bərabərdir. S2 də buradır. S1, S1-in qiyməti neçədir məndə? 8. Üstə gəlsin. 2 bölünsün A1, X. Yenə aldım 10 böl X. Və ən son D2 bərabərdir. B1 vurulsun D1. B1 2-dir. Vur. D1 5-dir. 5-i 2-yə vuranda eləyir neçə? 10. Yenə bura baxırıq. Mən nələr tapdım burada? Mən tapdım A2 xanası 10 böl X-dir. B2 xanası 10 böl X-dir. S2 xanası 10 böl X-dir. İndi mən baxıram ki, məndə burada 3 dənə eyni qiymət aldım. 10 bölü x, 10 bölü x, 10 bölü x. Baxıram faizlərdə 20 faiz, 20 faiz, 20 faiz. Bu birisi neçədir? 40 faiz. 20 də 40-ın nə idi? Yarısıdır. Deməli, əgər məndə bu D2 10-dursa, yəni 40 faiz 10-dursa, 20 faizlər neçə düşür? 40-ın yarısı, yəni 10-un yarısı 5. Deməli, bunlar qiyməti 5 imiş. Yəni, mən nə inirəm? 10-u bölürəm x-ə, bərabər edirəm 5-ə. İndi buradan x nəyə bərabərdir? X bərabərdir 2-yə. Ancaq bu x məndə nə idi? A1-in qiyməti idi. Məndə nə istəyir? Bu, A2 xanasının qiymətini istəyir. A2 xanasını elə biz bir başa nə tapdıq? Tapdıq A2 xanasının qiyməti 5 imiş. Cavab elə burada olur 5. İndi mən burada niyə hər ikisini elədim? Həm A1-i tapdım, həm A2-ni. Ola bilər ki, sizdən x-i istəsin. X-i istəsəydi, x-i istəsəydi. Siz gəlib A2 xanasının yerinə 10 qoyacaqdınız. Daha doğrusu 5 qoyacaqdınız. Və x-i tapacaqdınız 2-dir. Amma sizə A2 xanasını istəyir deyə. O zaman elə birbaşa buradan tapırıq ki, A2 xanasının qiyməti 5-dir. Yenidən deyirəm necə elədim? Bax, bunları silirəm hamısını. Yenidən izah edirəm. Baxın. Bura qədər gəlmişdi onsuz da. Burada da 20% var. Baxıram ki, məndə bir dənə 40% var. 3 dənə 20% var. Və mənim tapdığım ədədlərdən A2 10 böl x, bax bu, B2 10 böl x, C2 10 böl x-dir. Bir dənə D2 10-dur. Baxıram ki, 10-u x-ə bölürsə, deməli bu ədəd 10-dan kiçik olacaq. Faizlərdə baxıram ki, 40, 20, 20, 20 var. 3 dənə 10 böl x varsa, deməli bu 20 faizdir, elə 10 böl x imiş. Deməli, qıraqda nə qalır? 10 qalır. Yəni, tapıram ki, D2 xanası məndə neçəydi? 10 idi. Deməli, D2 40%-dir. Amma qalanları S2, B2, A2, hər biri 10-un yarısı 5 imiş. Elə məndən nə istəyir? A2 xanasının qiymətini istəyir. Deyir, burada A2-nin qiyməti. A2-nin qiyməti 5 imiş. Yox, əgər sizə desəydi ki, get məni X-i tap, X A1-dir, bax bu X-i. O zaman nə eləyəcəkdir ki? Bax, burada misal var, ha. Bax, burada. A2 bərabərdir 10 böl X. A2-nin qiyməti neçədir? 5. 5-i bərabər eləyəcəkdir 10 böl X-ə. Burada nə x-i tapacaqdıq ki, deməli, x 2-ymiş. Keçək növbəti diaqramımıza. Növbəti diaqramımız
Bu da model testlərimizdəndir bizim. Yazıb ki, qurulmuş diaqramın aşağıdakı elektron cədvə fragmentinin A2-S2, bax buradır. A2-S2 diapazonuna uyğun olması üçün C1-in qiymətini tap. C1-ə 1x yazıram. İndi yenə A2 bərabərdir. B1-in qiyməti 4, üstə gəl. A1-in qiyməti 1. Vurulsun 6. 4 üstə gəl 1, elir 5. 5, 6 evram, elir 30. B2 bərabərdir. B1-in qiyməti 1, üstə gəl. A1-in qiyməti, üzr istəyirəm. B1-in qiyməti, səhv yazdıq. B1-in qiyməti 4, üstə gəl. A1-in qiyməti 1, üstə gəl. C1 məndə x-dir. X vurulsun 5. Yəni, buradan alıram ki, 5 üstə gəl 5x. Buradakı x, bax, mörtəzədə yazıram. C1 deməkdir. Buradakı x, C1 deməkdir. Aha. İndi C2-ni tapıram. 3 vurulsun. B1-in qiyməti 4, üstə gəl. A1-in qiyməti 1. 3-ü də 5-ə vuranda eləyir, 15. İndi baxıram, yenə mənim 3 dənə qiymətim var. Və yenə mənim 3 dənə faizim var. Baxıram, burada bir 50% var, 25 var, 25 var. Görürəm, mənim 3 dənə qiymətlərimdən biri 30-dur. Biri 5x üstə gəl 5-dir. Biri də 15-dir. Faizlərdən 1.50, 1.25 olduğuna görə buradan tuturam ki, 30-da 15-də 30-un yarısıdırsa, deməli burada 50% ilə 30 uymuş. Yerdə qalan 25 nə imiş? 15. Yəni, mən tapdım ki, C2 xanası 15-dir. A1 xanası 30-dursa, avtomatik B2 nə olacaq? Qıraqda bir dənə 25 qalır. 25-lər eynidirsə, bu da 15 olacaq. Deməli, B2 xanası ilə 15-dir. Məndən nə istəyir? C1 xanasını. C1 xanası haradaydı? B2-nin içində. Axırda belə almışdıq. B2 bərabərdir. 5 üstə gəl 5x. İndi B2-ni mən yerinə qoymalıyam. B2-ni silirəm buradan. B2-nin qiyməti tapdım. B2-nin qiyməti 15-dir. 15 bərabər 5 üstə gəl 5x. 10 bərabərdir 5x-ə. Buradan x nəyə bərabərdir? X bərabərdir 2-yə. Bax, buradan tapdım ki, deməli, C1 xanasının qiyməti həqiqətən 2 imiş. Yəni, 4 üstə gəl 1, üstə gəl 2 vur 5. O deyilir 15. Yəni, yerinə qoyub hesablasanız, eyni iş alacaq. 4 üstə gəl 1, üstə gəl C1-in qiyməti 2 vur 5. Onun üstə 5 gəl deyilir 15. Bax, bu da oldu növbəti diaqram məsələmiz. Diaqramları bu üsulların həll etsəz, həqiqətən həmçə düzgün cavabları tapa bilərsiniz. Bugünlük bu qədər. Hələlik.